Saman. Saman oğlum, mənə bax. Sən Allah, sənə dediyim sözləri xatırlamağa çalış. Sadəcə sən mənə kömək edə bilərsən. Saman. Xeyri yoxdur hacı. O artıq səni eşitmir. O mütləq məni eşitməlidir. Mütləq xatırlamalıdır. O artıq dünya həyatına qayıdıb. Deməli, onunla danışmağın mümkün deyil. Mütləq bunu eləməliyəm. Mütləq yaşayan bir insandan kömək istəməliyəm. Onsuz da ölülərin elə mənim kimi hər şeydən əlləri üzülüb. Qulaq as. Elə bir iş görə bilərsən ki, mən onların biri ilə sadəcə bir neçə dəqiqəliyə söhbət edeyim. Mümkün deyil, hacı. Bunu eləyə bilmərəm. Bəs onda ruhların çağırılması söhbəti yalandır? Mən özüm minlərlə adam tanıyıram ki, öz ölülərinin ruhlarını çağırıb, onlarla söhbət edib, onlardan kömək istəyiblər. Yalandır, hacı. Hamısı fırıldaqdır. Onlar sadəcə min cür hoqqa və təlqinlə elə təsəvvür yaradırlar ki, güya ruh çağırıblar. Bəs onda mən başıma haranın daşını salım? Bu heç nəyi xatırlaya bilmir. Mənim də fürsətim artıq başa çatır. Başa düş, mən sadəcə o məktubun yerini bunlara demək istəyirəm. Vəssalam. Yoxsa sərməst hamıya kələk gəlib dünya və axirətimi məhv eləyəcək. Yalnız Allahın iradəsi ilə ruhların insanlarla əlaqə yaratması mümkündür. Lap yaxşı, deməli mümkündür. Amma belə hadisələr çox nadir hallarda, xüsusi şəraitdə baş verir və demək olar ki, qaranlıq otaq, fal, fincan kimi belə gülməli şeylər qətiyyən onun şərtlərindən sayılmır. Yenə də səndən bir şey istədin, indi də mənə şərt qoymağa başladın. Yaxşı, buyur, buyur de görək şərtlərin nədir? Mənim bildiyim qədər hər iki tərəfin niyyət və imanının kamil olması, salih və pak insan olması birinci şərtdir. Yalnız bu halda ruh insanla Allahın iradəsi ilə əlaqə saxlaya bilər. Başqa cür bu mümkün deyil. Yəni demək istəyirsən ki, alınmayacaq. Onsuz da sənin dediyin bu şərtin birinci bəndində mənim problemlərim var. Hələ o birilərini demirəm. Hətta, məyər bilmirsən ki, Allahın mərhəmətindən naümid olmaq ən böyük günahlardandır. Bilirəm. Yəni ola bilər ki, Allah... Bir daha deyirəm, Allah Taala buyurub, mən dua edənlərin duasını müstəcəb edirəm. Duanın müstəcəb olmasının əsas şərti, dua edərkən niyyətin xalis, imanınsa kamil olmasıdır. Sən də ixlasla dua elə ki, Allah öz rəhmətini sənə şamil eləsin. Ola bilər ki, yaxınlarınla əlaqə saxlamağın üçün sənə belə bir fürsət verilsin. Amma əlaqə saxlamaq istədiyin həmin şəxs mənəvi baxımdan sənə çox yaxın insan olmalıdır. Afa. Ey mehriban Allah, bu çarəsiz bəndəni bağışla. İlahi, sən özün də bilirsən ki, mən sadəcə Şərifənin tapdalanmış haqqını özünə qaytarmaq istəyirəm. Amma bütün qapılar üzümə bağlanıb. Əgər bu fürsət əlimdən çıxsa, o qadının haqqı həmişəlik tapdalanmış qalacaq. İlahi, özüm mənim üzümə bir rəhmət qapısı aç. İlahi, özüm məni bağışla. Sən bağışlayanların ən mehribanısan. İlahi, məni bağışla keç günahlarımla. Sən bağışlayanların ən mehribanısan. Fəttah, bilirəm buradasan. Hə? Bilirəm sən buradasan. Afaq, sən məni görürsən. Səni görürəm. Sən mənim canım, məni görürsən. Hara baxsam səni görürəm. Amma qorxudan heç kimə demirəm. Elə bilərlər mən dəli olmuşam. Heç kim buna inanmaz. Fəttah, bilirsən, mən bir əhd eləmişəm. Güman eləyirəm, buna razı olarsan. Mənə bir işarə ver ki, razısan. Vallahi and içirəm. Allaha and olsun ki, razıyam. Sadəcə bir dəqiqə mənə qulaq as. Mənim gizlətdiyim bir məktub var.
O mütləq Sadiqə çatmalıdır. Bəli. Düz elə buradadır. Səccadənin altındadır. Başa düşdün. Bəli, əvvəlcə xalçanı qaldırmalısın. Afaq. O məni görmürdü. Mənimlə danışmırdı. İndi isə Sadiqin. Mütləq Sadiqin yanına getməliyik. Allah qəbul eləsin. Maşallah, bu gecə namaz qılmağın çox uzun çəkdi. İndi azan veriləcək. Heç olmasa gəl bir tikə çörək ye. Bütün ölülərimiz də ümidlə bizdən nəsə gözləyirlər. Sən başla. Sadiqcan, mənim də ümidim elə sənsən. Sən Allah, mənə bax. Məni görmədi. Sən bir iş görə bilməzsən. Bu yalnız Allahın istəyindən asılıdır. Ey dadi bidad. İlahi. İlahi səni öz izzət və cəlalından verirəm. Bu fürsəti mənim əlimdən alma. İlahi. Peyğəmbər və övliyalarına xatir. Məni öz dərgahından namid qaytarma. Ey Rəbbim, əgər sən mənə kömək eləməsən, mən kimə üz tutmalıyam? Sənsən? Vəfalı dostum. Hacı Fəddah. Bəli, Fəddaham. Bilirəm nə demək istəyirsən. Demək istəyirsən ki, mən ölmüşəm. Düzdür? Özünə gəl, Sadiq. Səninlə söhbət eləməyə gəlmişəm. Qulaq as. Sənə dediyim o məsələ barədə səninlə danışmaq üçün gəlmişəm. Sadiq. Sadiq. Mənə qulaq as. Yalnız sən mənə kömək eləyə bilərsən. Sənə çox vacib bir söz deməliyəm. Eşit gör nə deyirəm. Bəsdir, hacı. İmkan ver onunla danışım. Görmürsən, heç bir xeyri yoxdur. Necə yəni xeyri yoxdur? O məni gördü, mənimlə danışdı. Görmürsən, nə hala düşüb? Ay Allah, özün kömək ol. Sadiq. Onun vəziyyətini pisləşdirə bilərsən. Məyər ona yazığın gəlmir? İndi mənim onunla danışmağım üçün ən yaxşı fürsətdir. Onun buna taqəti yoxdur, alınmayacaq. Onun halına bax. Al, Sadiq, nəfəs al. Nəfəs al, Sadiq. Ay Allah, özün kömək ol, nə olar? Nəfəs al, eşidirsən? Yavaş, yavaş nəfəs al. Ay Allah. Alo. Görürsən özünü nə hala salmışsan, ay mömin. Fəddah. Sakit. Fəddah. Hərəkət eləmə. Sakit ol, Sadiq. Söhrab, mən onu gördüm. Onu gördüm. Lap yaxşı. Razıyam. Vallah, mən düz deyirəm. O mənə demək istəyirdi ki... Dedi ki... Sadiq. Sən Allah, əgər özünü fikirləşmirsənsə, heç olmasa yoldaşını fikirləş.
Bağışlayın, deyəsən Xosrov da gəldi. Heç kim ona inanmaq istəmir, düzdür. Kaş ki ona əlavə bir söz də deyə biləydim. Əgər yanında oturub çalışsam, onun bir də məni görməsi mümkün ola bilər? Səni bir də görsə, ola bilsin vəziyyəti biraz da pisləşər. Xeyr, mənə görə vəziyyətinin pisləşməsini istəmirəm. Sadəcə yanında qalacaq. Xahiş edirəm, bağışlayın. Səhər açılmamış, sizi narahat edin.